Yaponiyada nazirlər maliyyə qalmaqalına görə istifa veriblər. Bu barədə ölkə mətbuatı məlumat yayıb. Söhbət iqtisadiyyat, ticarət və sənaye və kənd təsərrüfatı, meşə təsərrüfatı, balıqçılıq nazirindən gedir. Yaxın vaxtlarda nazirlər kabinetinin baş katibinin də istifa verəcəyi gözlənilir. Qeyd edək ki, siyasi fəaliyyətlər üçün iyanələrin toplanması təcrübəsi Yaponiyada qanunidir. Buna pullu partiya tədbirinə bilet satışı da daxildir. Bu cür fəaliyyətlər üçün qanuni məhdudiyyətlər var. Lakin alınan məbləğ maliyyə hesabatlarında tam şəkildə qeyd edilməlidir.